بسم الله والحمد لله والصلاة والسلام على رسول الله أما بعد. Deməli sual verilir ki, Adəm əleyhissalamın Peyğəmbər sallallahu aleyhi və səlləm ilə Rəbbinə təvəssül etməsi doğru məlumatdır, yoxsa yox? Bu sualın cavabı budur ki, bu hədis İmam Həkimin Müstədrəkində rəvayət etdiyi hədisdir. İmam Həkim rahimahullah Müstədrək kitabında Abdullah ibn Müslimdən, o da İsmail ibn Müslimədən, o da Abdurrahman ibn Zeyd ibn Əsləmdən, o öz atasından, o da babasından, o da Ömər ibn Xattabdan, o da Allah Rasulundan nəql edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm dedi və hədisin xülasəsi, məzmunu da belədir ki, Adəm əleyhissalam cənnətdə işlədiyi günahına görə, xətasına görə cənnətdən çıxarılarkən, Rəbbinə tövbə edərkən, Peyğəmbər sallallahu aleyhi və səlləmin adı ilə, haqqı ilə, Allah Rasulunun hörmətinə, Peyğəmbər sallallahu aleyhi və səlləminə, Rəbbinə təvəssül edərək tövbə edir. Və təbii ki, bu hədis uydurma hədisdir. Bu hədis batil hədisdir. Və necə ki, İmam Hakim, yəni bu hədisi öz kitabında rəvayət edən İmam Hakim, başqa kitabında Əl-Mədxəl ilə Ma'rifəti Səhih Minəs-Səqim adlı kitabında bu hədisi rəvayət edən Abdurrahman ibn Zeyd ibn Əsləm adlı ravi barəsində deyir ki, bu ravi zəif və yalanda ittiham olunmuş ravi idi və öz atasından uydurma hədislər nəql edərdi. Və bu hədis də bu Abdurrahman ibn Zeyd ibn Əsləmin öz atasından nəql etdiyi hədislərdəndir. Və bu sözü eyni ilə hədis alimlərindən Əbu Naim rahimahullah da qeyd edir. Deyir ki, Abdurrahman ibn Zeyd ibn Əsləm öz atasından uydurma hədislər rəvayət edərdi. Və ümumiyyətlə, bu ravinin zəif olması məsələsində bütün hədis alimləri ittifaq edib. Yəni, İmam Buxari, İmam Müslim, İmam Əhməd, Yahya bin Mu'in, Əd-Dərəqutni, Əbu Hatim Əz-Zura və qeyriləri. Bütün hədis əhli ittifaq edib ki, bu ravi zəif ravidir və yalancılıqda ittiham olunub və öz atasından uydurma hədislər rəvayət edərdi. Və necə ki, İbn-i Cəvzi rəhməhullah bu ravi barəsində deyir ki, Əcma'ul ulema alə da'fihi və huvə muttəhimun bilvadə. Hədis alimləri bu ravinin zəif olması məsələsində ittifaq ediblər, icma ediblər. Yəni, bu məsələdə heç ixtilaf olmuyub. Və huvə muttəhimun bilvadə. Və bu ravi hədis uydurmaqda ittiham olunmuş birisi idi. Yəni, belə birisi idi. Və həmçinin, və bu hədis də, yəni Adəm əleyhissalamın Peyğəmbər sallallahu aleyhi və səlləm ilə təvəssül etməsi hədisi, bu hədis, həmin ravinin, yəni Abdurrahman ibn Zeyd ibn Əsləmin öz atasından rəvayət etdiyi hədislərdəndir. Yəni, öz atasından o rəvayət etdiyi uydurma qissələrdən birisidir. Və bütün hədis əhli bunu qeyd edib və necə ki, bu İmam Hakimin həmin bu Müstədrək kitabını təhqiq edən, yəni oradakı hədisləri araşdıran səhih olanlarını, zəif və uydurma olanlarından ayıran alimlərdən birisi İmam Zəhəbi, rahməhullahdır. Və İmam Zəhəbi bu hədis barəsində deyir ki, bu hədis batil və uydurma hədisdir. Həmsinin bunu İbn Həcər qeyd edir, həmsinin İmam Beyhəqi və s. alimlər bu hədisin batil və uydurma olduğunu qeyd ediblər və bu cür hədislə, yəni bu cür batil və uydurma hədislə heç fikri məsələlərdə istidlal edilməz, qaldı ki, əqidə məsələlərində. Və doğrusunu Allah bilir və sallallahu alə Muhammed və alə alihi və sahbihi və sallam.